Hüseyn Abdulla oğlu Rəsizadə, Azərbaycanın tanınmış şair və dramaturqu, Azərbaycan ədəbiyyatında ilk mənzum dramın banisidir. O, Şərur rayonunun Şaxtaxtı kəndində anadan olmuşdur. İlk təhsilini görkəmli pedaqoq Məmməd Tağı Sidqinin Naxçıvan şəhərində açdığı məktəbi tərbiyəsində almışdır. Təbrizin Talibiyyə mədrəsəsini, İstanbul Universitetinin ədəbiyyat şöbəsini bitirdikdən sonra vətənə dönən Hüseyn Cavid Naxçıvanda, Tiflisdə və Bakıda müəllimlik etmişdir. Lakin Hüseyn Cavidi məşhurlandıran onun dramaturgiyası olmuşdur. Bir pərdəli mənzum ana pyesindən sonra şair Şeyda, Maral, Uçurum, İblis, Peyğəmbər, Topal Teymur, Səyavuş, Xəyyam və s. dramlarını yazmışdır. Azərbaycan 1920-ci ildə yenidən Rusiya tərəfindən işğal olunduqdan sonra milli təfəkkürlü ziyalıların sıxışdırılması, təqib edilməsi başlandı. Bütün təqib və təzyiqlərə baxmayaraq Hüseyn Cavid yaradıcılıq yolundan dönmək istəmir. Yazdığı hər yeni piyesi ilə rəqibləri sarsıdır, tamaşaçıların rəğbətini qazanırdı. Şüarçılıqdan, bolşevizmin xalqımıza yabancı siyasətindən uzaq olan Hüseyn Cavid yaradıcılığının ana xəttini türk xalqlarının birliyi, köklərə, ənənəyə möhkəm tellərlə bağlılıq təşkil edir. 1937-ci ildə Cavid kommunist repressiyasının qurbanı oldu. O, həbs edilərək Sibirə göndərildi. 1941-ci ildə 63 yaşlı şair İrkutsk vilayətinin Şevçenko qəsəbəsindəki həbs düşərgəsində vəfat etdi. 1982-ci ildə şairin cənazəsinin qalıqları Heydər Əliyev tərəfindən Sibirdən gətirilərək Naxçıvanda dəfn edildi. Əziz dostlar, kanalımıza abunə olmağı unutmayın. Bir-birindən maraqlı videoları kanalımızda izləyə bilərsiniz.